açıq hökumət tərəfdaşlığı üzrə milli fəaliyyət proqramında da göstərilibdir ki, məmurlar demək öz gəlirlərə və əmlakı barəsində bəyannamə doldurmalıdır. Milli fəaliyyət planı 2018-ci ildə bitdi. 2019. Yəni bunu 2016-2017-ci il üçün yazmışlar ki, bu işi görəcəklər. Etmədilər. Azərbaycanın üzv olduğu Qreko təşkilatı var. Bu Avropa Şurasının deməli dövlətlərin korrupsiyaya qarşı mübarizə ittifaqıdır. 21 dənə tövsiyə vermişlər Azərbaycana. Onun 11-ini güya belə də qismən yerinə yetiriblər. Ümumiyyətlə 21 tövsiyən onundan da heç biri yerinə yetirilməyib. Bilirsiniz hansılar yerinə yetirilməyib? Onlardan biri dövlət məmurlarının gəlirlərinin və əmlakının bəyannaməsi ilə bağlı tələb idi, tövsiyə idi, onu eləməyiblər. Hakimlərin gəlirlərinin və əmlakının bəyannaməsi ilə bağlı tövsiyə idi, onu eləməyiblər. Ondan sonra eyni zamanda Milli Məclis üzvlərinin gəlirlərinin və əmlakının demək açıqlanması ilə bağlı tövsiyə idi, onu da eləməyiblər. Görürsünüz, ən çox eləmədikləri nədən ibarətdir? Gəlirlərin və əmlakın bəyannaməsi ilə bağlı. İndi prezident nə etməlidir? Prezident çıxmalıdır və özü gəlirlərini və əmlakın bəyannaməsi ilə bağlı formanı təsdiq eləməlidir. Birinci özü doldurmalıdır, əgər istəyir ki, Azərbaycanda korrupsiyaya qarşı mübarizə başlasın. Birinci onu doldurmalıdır və verməlidir mətbuata ki, bu mənim gəlirlərim və əmlakımın dəki vəziyyəti ilə bağlı bəyannaməmdir. Və mətbuat da onu dərc eləməlidir. Ondan sonra kim eləməlidir bunu? Ondan sonra bunu birinci vise prezident eləməlidir. Ondan sonra bunu parlamentin spiker eləməlidir. Baş nazir eləməlidir. Hamısı göstərməlidir. Yəni, heç olmasa bilməliyik ki, gəlirlərin və əmlakı ilə bağlı bunların vəziyyəti necədir. Bu, ailə üzvlərinə də şamil olunmalıdır. Bu, Milli Məclis üzvlərinə də şamil olunmalıdır. Bu, hakimlərə də şamil olunmalıdır. Prokurorlara da şamil olunmalıdır. Prokurorluq sistemi, hüquq mühafizə orqanları, bunların hamısı bu prosesin tərkib hissəsi olunmalıdır. Amma etmirlər bunu. Və indiyə qədər təsəvvür edirsiniz, maraqların toqquşmasının qarşısının alınması ilə bağlı Azərbaycan Respublikasının qanunu qəbul olunmayıbdır. Təsəvvür edirsiniz, bu qanun çox vacib bir qanundur da. 2007-ci ildən müzakirədədir. 2007-ci ildən parlamentə verilibdir. 2007-ci ildən parlamentə verilibdir, amma hələ bu qanunu indiyə qədər müzakirə edirlər. Nəyi müzakirə edirsiniz? Qəbul edin də. Mənim yadıma gəlir ki, hələ o vaxtlar 2007-ci ildə İlyas müəllim İsmailov özü bir neçə qanunverici təşəbbüsü ilə çıxış eləmişdi. Yəni, bunu kifayət qədər də təkid edən prinsipallıqla ortalığa qoyurdu. Hətta o vaxt demişdi ki, prezidentə də məktub yazacağım. Bəlkə də yazdı prezidentə də məktub, amma bir cavab almadı. Amma o zaman həqiqətən İlyas müəllim çalışırdı ki, bu sahibkarlıq fəaliyyəti ilə məşğul olan məmurlara cəza kəsilsin. Yəni ki, bu cinayət məcəlləsində bunun cəzası olsun ki, bu sahibkarlıq fəaliyyəti ilə məşğul olan məmur bundan sonra bilsin ki, həqiqətən bunun hüquqi məsuliyyəti var, inzibati məsuliyyəti var, bunun cinayət məsuliyyəti var. Bu prosesdən heç olmasa biraz çəkinsin. Düzdür, əksəriyyəti onsuz da cəzanı da özü müəyyənləşdirir, özü təyin edir və o baxımdan da. Amma ən azı bunun bir hüquqi əsasları formalaşa bilərdi. Bunu da etmədilər və indiki halda da qanunvericilikdə boşluqlar var. Təşəkkür edirəm sizə, Qubadə. Mən əslində bilmirdim ki, münaqişələrin toqquşmasına dair qanun indiyə də qəbul olunmayıb. Çünki biz sizin dediyiniz kimi illər öncə belə bir qanunun təqdim olunduğunu, müzakirələr getdiyini bilirdik. Amma mən heç bilmirdim ki, o indiyə də qəbul olunmayıb. Və indi başa düşürük ki, nəyə görə qəbul olunmur. Yəni, faktiki olaraq bu elə onun kökündə əslində qarşısı alınıbdır ki, belə bir qanunvericilikdə də belə bir müddəa olmasın. Yəni, maraqların toqquşması barədə. Ona görə ki, biz baxanda bugün Azərbaycanın məmurlarımızın gəlirinə, onların haradan gəlir mənbələrinə bu aydın məsələdir ki, eyni zamanda dövlət postu tutan, nazir postu tutan adamların kənarda da biznesə malik olması, bu heç şübhəsiz ki, maddi maraqların toqquşması deməkdir və indi məlum olur ki, indiyə dək bu qanun heç qəbul da olunmayıb və haradasa parlamentin hansısa komitəsində yəqin ki, müzakirədə, rəflərdə tozlanaraq qalmaqdadır. Mən bir məsələni də diqqətə çəkmək istəyirəm və isə bilirəm ki, çox önəmli məsələdir. Bu, məmurların ortaylıq əmək haqqı məsələsidir. Ortaylıq əmək haqqı indi deyək ki, 750 manatdır və mən bir hesablama apardım təxminən bir ildə bu əmək haqqını ödəmək üçün tövbə götürəndə büdcədən haradasa bir 300 milyon manata yaxın vəsait ayrılır. Təbii ki, az vəsait deyil, amma baxanda ki, biz bir dənə Olimpiya stadionunun tikilməsinə 1 milyard pul xərcləyirik, bu 350 milyon manata Heydər Əliyev mərkəzi tikirik və yaxud da deyək ki, 200 milyon manata hələ o manatın möhkəm dövründə, etibarlı dövründə kristal holu tikirik,
bu yollarda, bu körpülərdə, tunellərdə milyardlar gedib. Yəni 1 milyard da yox, 10 milyardlar, 100 milyardlar gedib. Çünki Azərbaycana təkcə son 15 ildə 250 milyard dollar xaricdən investisiya gəlibdir. Eyni zamanda həmin 15 ildə Azərbaycan 150 milyard dollar neft-qaz pulları alıbdır. Üst-üstə toplayanda 400 milyard dollar pul eləyir. Yəni ki, hələ mən o gömrükdən, vergidən yığılanları demirəm. Onlar da üstə gələndə bu dövriyəni mən təsəvvür eləmək istəyirəm. Yəni o dövriyənin çərçivəsində əslində 250-300 milyon manat böyük pul deyil. Əvvəla hesab edirəm ki, bunu artırmaq lazımdır. Çünki bu dediyim 750 manat ortalıq əmək haqqı o demək deyil ki, aşağı ranklı məmurlar da 750 manat ortalıq əmək haqqı alır. Məsələn, bundan ibarətdir ki, nazirlər, nazir müavinləri, ümumiyyətlə inzibati vəzifə tutanların maaşları bir neçə min manatdır, 2000, 3000, yəni kifayət qədər yuxarıdır. Ona görə ortalıq əmək haqqı belə yuxarı çıxır. Əslində, aşağı ranklı məmurların əmək haqqları isə, onlar 250 manatdır, 300 manatdır, hətta respublika üzrə ortalıq əmək haqqı səviyyəsindən aşağıdır. Nə demək istəyirəm? Demək istəyirəm ki, bunların əmək haqqını artırmaq lazımdır. Və bunların əmək haqqının artırılması ilk addım olmalıdır ki, onlar həqiqətən korrupsiya ilə mübarizədə bir effektiv oyunçuya çevrilə bilsinlər. Çünki bu günləri təsəvvür eləyin də mən haqq qazandırmıram, amma hər birimiz insanıq və bilirik ki, Azərbaycanda yaşamağın xərcləri nə qədərdir. Söhbət yaşayış şərtlərinin yalnız maddi tərəfindən gedir. Yəni ki, bir 3-5 nəfərlik ailədə onsuz da ən yaxşı halda bir nəfər işləyir, bəzən görürsən 2 nəfər işləyir. Ola bilər, məmurların əlləri uzundur, öz yoldaşlarına da iş tapırlar, haradasa yerləşdirilir, amma əksəriyyət demək olar ki, ailə başçısı bir nəfərin qazancına baxır və bu baxımdan da bu böyük məbləğdə pul deyil. Nədən onların əmək haqqını qaldırmasınlar? Təsəvvür eləyin, 180-200 manat, 250 manat alan sosial müfəttiş qərar verir ki, hansısa bir ailəyə deyək ki, özrə məşğulluq proqramı çərçivəsində 3000-4000 manatlıq heyvan ayırsınlar da, deyək ki, iri buynuzdur, xırda buynuzdur, axırı ki, təsərrüfat yaratmaq üçün. Yəni, bu qərarı verən adamın özünün əmək haqqısı 200 manatdırsa, 250 manatdırsa, lap maksimum 300 manatdırsa, təbii ki, onun gözü qalacaq o ayırdığı vəsaitdə ki, ondan görüm nətər uğraya bilirəm və yaxud da ondan necə şirinliyə ala bilirəm. Və yaxud da ünvanı sosial müdafiə yardımını verənlər, bu qərarı qəbul edənlər özlərinin ünvanı sosial yardıma ehtiyacı varsa, bunlar təbii ki, çalışacaqlar ki, puldan uğrasınlar. Yəni, bu sistemi dəyişmək lazımdır ilk növbədə. Hesab edirəm ki, bunu dəyişəndən sonra da dediyim istiqamətlərdə elektron xidmətlərdən tutmuş, şəffaflıqdan, eyni zamanda gəlirlərin və əmlakın bəyannaməsinə qədər həmin adını çəkdiyim qanunların qəbuluna qədər. Bu yalnız yeganə qanun deyil ki, maraqların toxuşması haqqında qanun qəbul olunmalıdır. Korrupsiyanın mübarizə aparmaq istəyir isə ilk növbədə rəqabət məcəlləsi qəbul olunmalıdır. Korrupsiyanın mübarizə aparmaq istəyir isə biz eyni zamanda korrupsiyaya bağlı məlumatı verən şəxsin müdafiəsi ilə də bağlı qanunumuz olmalıdır ki, sabahları korrupsiyanı aşkar eləmək üçün vətəndaşlarımız hansısa bir informasiya verirlərsə, bunlar məsuliyyətə cəlb olunmasınlar. Onların maraqlarını, onların mənafiyini qoruyan bir qanun olmalıdır Azərbaycanda. Bu qanun da yoxdur Azərbaycanda. Bir də ki, indi mən hesab eləyirəm ki, önəmli məsələlərdən biri bizim özümüzün, yəni bir vətəndaş olaraq korrupsiya üçün vəsait xərcləməməyimizdir. Yəni, bəzi adamlar vaxta görə, zamana görə deyək ki, eyni zamanda işinin sürətləndirilməsi, tez başa çatdırılması üçün çalışırlar ki, rüşvət versinlər. Biz çalışmalıyıq ki, rüşvət verməyək, hətta rüşvət alanı ifşa eləməyə çalışmalıyıq. Yəni, bununla bağlı kifayət qədər imkanlar var yerlərdə, çəkməlidirlər, göstərməlidirlər, çap eləməlidirlər, şahid eləməlidirlər, məmurların etik deməli, davranışı ilə bağlı qanun qəbul olunubdur, həmin qanuna görə şikayət eləmək olar. Azərbaycanda bir neçə korrupsiya ilə mübarizə təşkilatları var. Biri prokurorluğun nəzdində korrupsiya ilə baş mübarizə idarəsidir, o birisi korrupsiya ilə mübarizə üzrə dövlət komissiyasıdır. Rəhbəri də prezident administrasiyasının başçısı Ramiz Mehdiyevdir. Digər bir korrupsiya ilə bağlı bu yaxınlarda yenə əlavə elədilər. Demək, Milli Məclisdə komitələrin birinə korrupsiya ilə mübarizə məsələsində həval elədilər. Yəni ki, bu dövlət quruculuğu və milli təhlükəsizlik məsələlərinə nə qədər komitədə də korrupsiya ilə mübarizə məsələsi onların səlahiyyətlərindən biri də. Demək istəyirəm ki, yəni korrupsiya ilə mübarizə istiqamətində müəyyən qurumlar var, onlar da şikayət göndərmək lazımdır. Və eyni zamanda bu şikayət məhkəmələrdə həll olunmalıdır. Nə qədər Azərbaycanda müstəqil məhkəmə sistemi yoxdur, ədliyyə sistemi yoxdur, bir o qədər də problem qalacaq.
məhkəmə sistemində mütləq islahat olmalıdır. Dövlət başçısı deyib ki, bunu edəcəyik, amma hesab edirəm ki, bunu birinci etmək lazımdır. Birinci yol xəritəsi, biz bir neçə 11 dənə yol xəritəmiz var da, bizim strateji yol xəritəmiz. Birinci yol xəritəsi, Sevinç xanım, bax, bu məhkəmə və ədliyyət sisteminin islahatı ilə bağlı olmalıdır. Çünki məhkəmə ədliyyət sisteminin indiki vəziyyətində, yəni müstəqil deyil, hüquq məhkəmə şurası asılı vəziyyətdədir, vəkillər kollegiyası asılı vəziyyətdədir. Məsələn, bu yaxınlarda Adil İsmailov məsələsi bir daha göstərdi ki, bir vəkil nə istəyir? Vəkil deyir ki, kollegiyanın hesabatlı olsun, xərcləri ilə bağlı məlumat verin və Azərbaycanda bilirsiniz də məmurların ən çox istifadə elədiyi korrusiya vasitələrindən biri ondan ibarətdir ki, onlar özləri üçün əmlak alırlar və yaxud da torpaq alırlar, orada bir dənə ofis tikirlər, sonra öz həmin ofisi verirlər dövlət orqanlarına icarəyə. Və mən bilirəm ki, kifayət qədər belə geniş yayılmış obyektlər var ki, Azərbaycanda dövlət idarələrdir, amma həmin o dövlət idarəsi həmin demək olar ki, hansısa bir məmurun obyektində yerləşir, həmin məmura yüksək məbləğdə, nə bilim, ayda 5 min, 10 min, 50 min, 100 min icara haqqı verirlər. Təbii ki, dövlət idarəsinin ölçüsündən ibarətdir və belə hallar o cümlədən vəkillik kollegiyasına kimi gəlib çıxıb, yəni kollegiyanın rəhbərinin də, onun da kollegiyanın yerləşdiyi binanın özü sahibidir. Bir tərəfdə vəkillər kollegiyasının rəhbəri, digər tərəfdən də həmin əmlakın rəhbəri, son nəticədə təbii ki, bu maraqlar konfliktidir də. Əgər bunu kimsə tələb eləyirsə ki, açıqlama verin, bu barədə məlumatları istəyirsə, bundan bağlı izahat istəyirsə, həmin adamlar prosesdən kənarlaşdırılır. Görün, nə qədər dəyişiklik etməli istiqamətlər var. Yəni siz vəkillər kollegiyasının yeni rəhbərini deyirsiniz, Anar Bağırovdur, səhv etməmisə adı. Yəni onun 10 milyon manatlıq kirayə götürülən bina onun öz binasıdırmı? Mən bunu bilmirdim. Yəni sadəcə olaraq bu... Yəni bizdə olan məlumata görə elədir. Əgər öz binası deyilsə, dursunlar təksib eləsinlər. Bilirsiniz, öz binası olması necə olur? Adamlar öz adlarına rəsmiləşdirmirlər ki, Moskvadakı striptiz qrup deyək ki, Oxtay Əsədovun öz adına deyildi ki, xanımının adı neydi, qohumunun adı neydi. Və mən bilirəm ki, Əli Əhmədovun, Əli Həsənovun kifayət qədər belə əmlakları var, veriblər asan xidmətlərə, nə bilim, digər belə dövlət idarələrinə. Gedək asan xidmətlərin yerləşdiyi binaların, əgər onlar tikilib, oralara təhvil verilməyibsə, icarədə olduğu binaların sahiblərini araşdıraq, asan xidmətlərin yerləşdiyi binaların sahiblərinin demək olar ki, hamısı dövlət məmurlarıdır. Və yaxud da ayrı-ayrı vergi, gömrük idarələrinin yerləşdiyi binalar var. Dövlətin balansında deyil, şəxsi balansdadır. Araşdıraq, arxasından dövlət məmuru çıxacaq. Çünki onlar üçün böyük qazancdır. Bilirsiniz, orada həm də dövlət vəsaitlərindən sui-istifadə halları var. Başqa yerdə bir də ki, bu kiraya qiyməti 50 mindirsə, bunlar 100 minlik müqavilə bağlayırlar. Aydan söhbət gedir, yəni illik müqavilədən getmir. Böyük pullar ödənilir. Əlbəttə, əgər öz marağı varsa, şəxsi marağı vardırsa, əlbəttə ki, onu daha baxa qiymətə bağlamağa çalışacaq. Mən bilirəm ki, bu bizim xarici ölkələrdəki səfirliklərimizdə aiddir. Məsələn, mən də xatırlayıram ki, hər halda 90-cı illərdə, məsəl üçün, Böyük Britaniyada açılan səfirliyi, həmin o bina əslində birinci ailənin nümayəndəsinin öz şəxsi mülki idi və eyni zamanda bu səfirlik həmin o mülkə görə birinci ailəyə, həmin orada oturan elə nümayəndəyə, həm kirayə pulu ödüyürdən, böyük bənbələqdən söhbət gedirdi, yəni söhbət... Sevinç xanım, iki qat qazanırlar. Deməli, necə qazanırlar? Əvvəla o pulu dövlətin hesabına uğurladıqları vəsait ilə alırlar. Yəni, vəzifə tutduqları yerlərdə. O pul onsuz da şəxsi pullar deyib ki, atalarından qalmayıb ki, eyni vəziyyət Fransada da var. Parisdə Azərbaycan Mədəniyyət Mərkəzi alınıbdır, keçirilibdir şəxsi balansa, ailənin balansına. İndi həmin Azərbaycan Mədəniyyət Mərkəzi də verilir icarəyə və bilirsiniz, Eyfel qülləsinin yanında böyük bir bina, təsəvvür edirsiniz də söhbət hansı məbləğdə icarədən gedir. Və yaxud da dövlət neft fondu ayrı-ayrı ölkələrdə əmlak alıb və verib icarəyə. Moskvada Tverskaya 16 var və dövlət neft fondunun əmlakıdır. Onu kimə icarəyə verirlər və orada hansı şirkətlər yerləşir? Mənim üçün maraqlıdır, açıqlama versinlər də, neyi vermirlər? Bəlli olacaqdır ki, o şirkətlər də bu hakimiyyətə bağlı olan şirkətlərdir ki, icarə haqqı zadı vermirlər. Ona görə də dövlət neft fondunun ötənilləri icarəyə verdiyi vəsaitdən, idarə elədiyi valyutadan əldə etdiyi gəlir 0-dan %35% oldu illik qazanc.
belə Yani bu olacaq da. faktiki olarak bizim 45 milyard harici valutamız var, rezervlerimiz var. Onlar hem de taşınmaz emlaka investisi olunub. Yani orada da mı eyni vəziyyətdir? Bize deyilir ki 45 milyard da ama yine de öz mülkləridir ve aynı zamanda icaraya verilir ve ona göre de bu kadar artmır yani öz-özünə bu harici rezerv. Burada da vəziyyət eynidir mi? Böyük ehtimalla eynidir. Çünkü şeffaflık yoktur, hesabatlık yoktur. Məlumatlar açıqlanmır. Və o məlumatlara çıxış imkanları təmin olunmur. Və bizdə də şübhələr var. Çünki bu şübhələr də ciddi, belə deyim ki, əsaslara söykənir. Çünki məlumatlar gəlir ki, hansı şirkətlər orada yerləşibdir, fəaliyyət göstərir ki, bu üçünlər açıqlama versinlər. Və biz yani əgər o versinlər, sayda... Yani biz hər halda bu verişlər silsiləsi konkret təkliflərdir. Yəni, açıqlama harada olmalıdır? Məsəl üçün, siz bu açıqlama harada axtarmışsınız və bu, o yoxdur? Deyim sizə, məsələn, Dövlət Neft Fondunda hər il illik hesabat hazırlayırlar və illik hesabatda əmlakdan gələn gəlirlər ümumi göstərilir. Bu, orada verisinin təsnifatı ki, bu əmlakdan gələn gəlirlər hansı şirkətlərin ödənişləri hesabına formalaşıbdır. Daha detallı hesabat verilməlidir ki, onunla maraqlanan şəxs bilsin ki, həmin gəlirlərin aşağı olmasının səbəbi nədir, hansı şirkətlərlə hansı müqavilələr bağlanıb, hətta müqavilələrə çıxışa qədər imkanlar yaradılmalıdır ki, biz görməliyik ki, bu müqavilələr hansı şərtlərlə bağlanıbdır və bu şərtlərə görə icarədar nə qədər pul alır, icarəçi nə qədər pul alır, icarədar nə qədər pul ödəyir. Yəni, bunları biz həmin hesabatlarda görməliyik, amma həmin hesabatlarda bu məlumatlar yoxdur, sadəcə olaraq ümumi məlumatlar var. Mən hətta sizə deyim ki, ümumi məlumatları heç ayrı-ayrı əmlaklar üzrə də bölmürlər. Deyək ki, bizim Fransada əmlakımız var, bizim Seulda əmlakımız var, bizim Moskvada əmlakımız var. Heç olmasa göstərsinlər ki, Seuldakı əmlakdan nə qədər qazanmışıq, Moskvadakından nə qədər qazanmışıq, Parisdəkindən nə qədər qazanmışıq. O məlumatlar da yoxdur. Offshore zonalara vəsait yerləşdiriblər. Onunla bağlı məlumatlar versinlər ki, burada offshore zonalarda neft fondunun pulu nə gəzir? Yəni ki, o məlumatlara da çıxış imkanları yoxdur. Daxildə kifayət qədər belə məlumatlar var. Məsələn, mən şəxsən bilirdim ki, hansı obyektlər, hansı məmura məxsusdur və onu veriblər asan xidmətə, onu veriblər deyək ki, vergilər nazirinin hansısa bir idarəsinə məmur özü oturub öz kabinetində, onsuz da kifayət qədər böyük sahibkarlıq fəaliyyətinə nəzarət eləyir. Əlavə də ki, Bakıda əmlakın demək olar ki, bazarında bunun xeyli gəlirləri var və gəlirlər də nədən formalaşır? Dövlət büdcəsinə ödənilən vəsaitlər hesabına. Məsələn, bu yaxınlarda Azərbaycan Dövlət Neft Şirkətinin vitse prezidentinin Azərbaycanda ən azı 100 dənə mənzilin olduğu məlumatı ortalığa çıxdı. O 100 dənə mənzili elə bilirsiniz ki, boş saxlayırlar. Bunlar hamısı icarəyə verilir, biznes qurulur. Yəni, onların bəzilərində ofislər yerləşir, bəzilərində dövlət idarələri yerləşir, bəzilərini xaricilərə icarəyə verirlər. Hamısı təbii ki, gəlir mənbəyidir və ona görə də ölkədə gəlirlərin, sərvətlərin çox ədalətsiz bölgüsü var da. Yəni, bərabər paylaşmır və bu bir qrupun əlindədir. Ona görə də cəmaat pis yaşayır və yaşayış şərtləri ildən ilə pisləşir. Ona görə də regionlarla Bakının arasında bu qədər fərq var. Yəni ki, regionda olanlar belə imkanlardan ümumiyyətlə iş bəhrələnə bilmirlər və ümumiyyətlə regionda işsizlik və digər problemlər, sosial çətinliklər daha da çoxdur. İnsanlar orada daha çox əziyyət çəkirlər və nəzər alanda ki, onlar da bu rüşvət maşınının məngənəsində əzilirlər. Çünki bu sistem hər yanda o rüşvəti istəyir. Onu Bakıda da istəyir, Qazaxda da istəyir, deyək ki, Lənkəranda da istəyir, hansısa bir kənddə də istəyir. Yəni, bu sistem elə qurulubdur ki, o rüşvət olmayınca, o fəaliyyət göstərməyəcək idarə etmə strukturu. Çünki aşağıdakı pulu yığır özündən. Yuxarıda olan ortaya verir, orta səviyyədə olan pulu yığır, yuxarı səviyyə verir, yuxarı səviyyədə olan yığır, ali səviyyə verir. Əməli başlı piramida qurulur və bu piramidada həm də həmin o məmurları nəzarətdə saxlamaq üçündür. Nəyə görə məmurlara əlavə deyək ki, cibdən ödəniş verirlər, deyək ki, indiyə qədər geniş yayılmışdı və indirə yayılıb. İşte, demək olmaz ki, onlar tamaradan çıxarıldı. Birisiz də paketdə pul verirlər məmurlara. O pul hardan gəlirdi? O pul sahibkardan yığılırdı, o pul deyək ki, rüşvətdən yığılırdı, korrupsiyadan yığılırdı. Bunlar hamısı görə-görə gəlmişik də. Ən çox rüşvət olan sahələrdən biri mənzil tikintisi sahəsidir. İcazə almaq üçün rüşvət verirsən, eyni zamanda sənədləşdirmək üçün rüşvət verirsən. İndiyə qədər sənədi olmayanlardan nə qədər rüşvət alıblar,
icazə veriblər, sadəcə olaraq belə şifahi icazə verib mənzil tikintisi üçün, digər istiqamətlər üçün, yalançı qərarlar üçün, nə qədər orada böyük rüşvət mənbələri, imkanları olubdur, hamısından istifadə ediblər. Və insanların indi nə rüşvət verməyə imkanları var, nə korrupsiya ödəməyə imkanları var, heç dolanışıq baxımından ciddi çətinlikləri yaranır, amma yenə də bu sistem, rüşvət sistemi Azərbaycanda davam edir. Ona görə xüsusilə amansız, prinsipial qaydada bundan mübarizəyə ehtiyac var. Siyasi iradə qoyulmalıdır, qanunverici baza yaradılmalıdır və dediyim istiqamətlərdə təşəbbüslər olmalıdır. Birinci ölkə başçısı özü gəlirləri və əmlakı barəsində bəyannaməni doldurmalıdır və verməlidir mətbuata ki, buyurun, dərc eləyin, mənim gəlirim və əmlakım bu qədərdir. Bu olsun orada bir neçə milyard, nə bilim, bir neçə 10 milyard. Amma bilək ki, doğrudan da bizim ölkə başçısının gəliri və əmlakı nədən ibarətdir də? Olsun bir neçə milyardın da adam həbsə getməlidir də, Qubad bəy. O necə onu çap eləsin ki? Ya, onsuz da hamı bilir də kimin nə qədər. Hamı bilir də kimin nə qədər. Mən şəxsən, yəni demirəm ki, dəqiq qəpiyinə qədər deyə bilərəm, amma mən bilirəm ki, Azərbaycanda bu adamların bu qədər vəsait daxil olubsa, gizli iqtisadiyyatın səviyyəsi bu qədərdirsə, dövlət büdcəsindən oğurulan vəsaitin miqyasını mən bilirəmsə və təbii ki, onu korrusiyanın əmsalları ilə, metodologiyası ilə hesablayıb ortala qoymaq çətin deyil ki, mən illərlə gücü metodologiyası ilə gömrük komitəsindən oğurlanan pulları hesablayırdım. Orta hesabından 2015-ci ilə kimi 5 milyard dollar pul oğurluyurdular. Yəni, bunu bir 10 ilə vuranda 50 milyard dollar pul eləyir də, bunun hara getdiyini hamımız bilirik də, bu korrupsiya necə yığılıb, necə bölüşdürülüb, hansı də ki, ünvana göndərilib, hamısı bəllidir. Və bu günləri gedək Avropaya, təəssüf ki, o məlumatlara çıxış imkanları yoxdur. Avropada ən çox əmanətlər İsveçrədə, İsveçdə və eyni zamanda Avstriyada ən çox əmanətlər haradan gəlir? İki qrup ölkələrdən gəlir, bir ərəb ölkələrindən, bir də ki, Azərbaycandan, Rusiyadan, Qazaxıstandan, belə bu post-sovet ölkələrindən. Və son zamanlar yeri gəlmişdən deyim ki, Azərbaycandan da kapital axını kifayət qədər sürətlənibdir. Hətta bunlara gəlir lazım deyil, sadəcə olaraq aparıb pullarını qoyurlar ki, təhlükəsiz yerdə saxlasınlar və heç olmasa lazım olanda o puldan istifadə eləsinlər. Çox təəssüflər olsun ki, həmin ölkələrdə də əmanətlərin mənşəyə haqqında məlumatların verilməsi qanunla qadağan olunur. Düzdür, müzakirələr gedirdi ki, xarici əmanətlərin mənşəyə haqqında məlumatlar açıqlansın, daxili yox, yəni ki, ölkə vətəndaşları yox, kənardan gələnlər üçün, çox təhsillər üçün müvafiq qərarlar qəbul olunmadı. Yəni, qəbul olunsa, biz bəlli olacaq. Amma onu mənəşdirmək o qədər çətin deyil. Bilirsiniz, illərlə belə mübahisələr var, eyni zamanda məhkəmə çəkişmələri var. Hətta Böyük Vətən müharibəsi dövründə yahudilərin İsveçrə banklarında olan pullarını geri almaq üçün indiyə qədər məhkəmə çəkişmələri davam edir və onun bir qismini onlar geri alıblar. Yeri gəlmişdə, məsələn, Ermənistanda indi hakimiyyət dəyişib, görürsünüz də, Vaşinqtonda, digər yerlərdə çox fəallaşıblar, çünki təşəbbüslər qaldırırlar ki, əvvəlki hakimiyyətin oğurladıqları pulları geri qaytaraq. Və bu proses artıq hətta qonşu Ermənistanda da başlayıb. Nə baxsa Azərbaycanda da olacaq, o pulları Azərbaycana qaytarmaq yolları da var, imkanları da var, bu barədə biz danışmışıq. Amma yeri gələndə yenə də danışmaq ehtiyacı yaransa, yəni bu barədə öz fikirlərimizi açıqlayaraq.